imtihanında devlet tarihçiliği akademiyasının 15 yıllık yubileyi arafasında geçirilen tedbirde prezident administrasiyasının rehberi Ramiz Mehdiyevin çıkışı bir çox mətləblərdən xəbər verib. Elə buna görə də bu mövzuya ötəri yanaşmaq zərurəti yaradı və son illər ölkəmizin əldə etdiyi uğurlardan danışmaqla yanaşı cənab Mehdiyev günümüzün ən aktual problemlərinə də toxunub. Təhsil prosesindəki çatışmazlıqlardan tutmuş gənclərin döyüşmək üçün Suriyaya getməsi məsələsinə qədər bir çox problemlərdən danışıb. Bu haqda geniş reportaj xəbərçinin 21 buraxılışında.